Polis kimi özünü təqdim etdi, elə polisə də yaxalandı. Mingəçevir şəhərindən Yevlaxa gəlib, özünü polis əməkdaşı kimi təqdim edərək yerli sakinlərə qarşı dələduzluq edən Vasif Haqverdiyev saxlanılıb. İnsanların etibarından istifadə edən Mingəçevir şəhər sakini onların problemlərini həll edəcəklərinə söz verərək müəyyən məbləğdə pul və qızıl zinət əşyaları mənimsəyib. Mingəçevir şəhər sakini Haqverdiyev Vasif Asifoğlu Yevlax şəhər sakininə özünü polis əməkdaşı olaraq təqdim edib aldadaraq onun üzləşdiyi problemləri aradan qaldıracağı vədi ilə 750 manat dəyərində olan qızıl boyunbağısını və 200 manat nəqd pulunu alaraq dələduzluq yolla ələ keçirmişdir. Saxlanılan şəxs dindirilmə zamanı əməlini etiraf edib. Vasif Haqverdiyevin Mingəçevir, Bərdə, Zərdab və Balakən rayonları ərazilərində də analoji cinayətlər törətdiyi istisna edilmir. Onun əməllərindən zərər çəkənlər Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, həmçinin Yevlax rayon polis şöbəsinə məlumat verə bilərlər.